Salam, kanalımın dəyərli izləyiciləri. Bugün Xırdalan şəhərində 26-cı məhəllədə Olimp MTK-da 6-cı mərtəbədə gözəl bir 2 otaqlı mənzilimiz satışa çıxıb. Deməli, mənzilimiz dubleksdir, yəni 6 və 7-ci mərtəbə, yəni mansardı da evə birləşdirib. Sahəsi 75 kvadratdır. Burası sanuzeldir. Mənzilimizdə 2 dənə sanuzel var. Biri aşağıda, biri yuxarıdadır. Çox geniş bir foyesi var. Foyeden keçirik zala. Bura mənzilimizin zalıdır. Təmiri çox əladır. Kombisi var. Və kondisioneri var, qalacaq. Gördüyünüz kimi təzə kombidir, heç işlənməyib. Bura balkonudur. Maşın park eləməyə əlverişli şəraiti var, qarajlar var. Daş binadır. Qazı, suyu, işıq və hər bir şey daimidir. Və keçək mətbəxə. Və bura mənzilin mətbəxidir. Gördüyünüz kimi. Hələ də təmir işi gedir. Artıq başa çatmaq üzrədir. Və mən çıxıram. 2-ci mərtəbə ilə sizi tanış edeyim. 2 otaqdır mənzilimiz. Bir otaq aşağıda. Və bu da ikinci bir otaq. Artıq bura mansarddır. Və bu gördüyünüz kravatdır, stol üstü götürüləcək. Ancaq burada bu rasaduşka və bu taxtdır. Şifanerdir bu. Taxt qalacaq. Qalan burada yorğan döşək, xalçalar çıxacaq. Və bu da 2-ci mərtəbədə olan sanuzelimizdir. Tam təmir. Hazır vəziyyətdədir. İlkin qiymət 45.000 manatdır. Təbii ki, real alıcıya indirim olacaq. Belə. Xahiş edirəm kanalıma abunə olub, bəyən düyməsini vurmağı unutmayın. Sağ olun.